Böhranları proqnozlaşdırmaq mümkündürmü? Böhranları dəqiqliklə müəyyənləşdirmək olarmı ki, bir böhran gəlir və ya da bir böhran baş verəcək? Bunun cavabı həm hədir, həm də yoxdur. Bu gün mən əsasən inkişaf etməkdə olan ölkələrin qarşılaşa biləcəyi böhran formalarının nümunələri ilə, onların nəzəri və praktik tərəfləri ilə bağlı danışacağam. Ümumi olaraq iqtisadi böhranları üç formada, üç tip olaraq biz ayırırıq formasına, xüsusiyyətinə görə. Bank böhranları, bank sektorunun böhranı, valyuta məzənnəsi böhranları və borc böhranları kimi təsnifləşdiririk. Amma çox hallarda ölkələr eyni zamanda bu böhranların ikisi və bəzən də üçü ilə qarşı-qarşıya qala bilər. Çünki bu böhranlar biri-birini tətikləyən böhran formalarıdır. Bəzən ölkələr əkiz böhran deyilən bir böhran forması ilə qarşı-qarşıya qalırlar. Məsələn, bu tip böhranın ikisi eyni anda baş verir. Həm ölkə valyuta məzənnəsi böhranı ilə qarşı-qarşıya qalır, həm bank böhranı ilə və yaxud da triple böhran dediyimiz üçlü böhran formatı. Yəni üç böhranın hər biri, bu üç böhranın xüsusiyyətlərinin hər biri eyni zamanda müəyyən bir ölkədə özünü göstərir, bunun simptomları. Ümumiyyətcə biz məsələn belə bir sual ortaya çıxır daima ki, iqtisadçılara da verilir və ya da iqtisadçılar arasında da müzakirə olunur, ictimaiyyətdə də müzakirə olunur. Böhranları proqnozlaşdırmaq mümkündürmü? Böhranları dəqiqliklə müəyyənləşdirmək olarmı ki, bir böhran gəlir və ya da bir böhran baş verəcək? Bunun cavabı həm hədir, həm də yoxdur. Çünki iqtisadi böhranın məxsusi olaraq hansısa dövrdə baş verəcəyini dəqiqliklə demək çoxluq üçün çox çətindir. Məsələn, belə hallar olub. Bəzi iqtisadçılar bunu dəqiqliklə, məsələn 2008-2009 böhranını biz də Amerikan iqtisadçıları bir aşağı, bir yuxarı proqnozlaşdıra bilirdilər. Amma bu əksər hallarda, məsələn, hansısa regional böhranın, hansısa ölkənin nə zaman böhranla qarşı-qarşıya qalacağını dəqiqliklə demək olmur. Amma iqtisadçılar görə bilirlər ki, bu ölkə böhrana doğru gedir. Böhran şərtləri formalaşmaqdadır. Yəni dəqiq vaxtı müəyyənləşdirmək mümkün olmasa da, böhrana aparacaq prosesi iqtisadçılar müəyyənləşdirə bilirlər, qeyd edə bilirlər. Bütövlükdə yəni hansı şərtlər altında böhran meydana çıxa bilər? Mən bunları qeyd edəcəm. Amma ilk öncə gəlin bu üç böhran tipi ilə bağlı xüsusiyyətləri qeyd edək. Bank böhranı nədir? Bank sistemində bir neçə iri bankın və yaxud da ondan təsirlənərək xeyli bankın öz öhdəliklərini yerinə yetirə bilmədiyi haldır. Nə zaman banklar öz öhdəliklərini yerinə yetirə bilmir? Bankların öhdəlikləri onların aktivlərindən daha çox olmağa başlayır. Və bu zaman bank öz öhdəliyini, bankın öhdəliyi nədir? Kimsə depozitini geri istəyirsə, depozitini qaytarmağa və yaxud da başqa tip öhdəliklərini yerinə yetirə bilmir. Bu da çox zaman ya bankın ümumi olaraq aktivləri azalıb, bununla bağlıdır. Ya da bankın aktivləri əslində qaydasında da sadəcə bankın likvidlik problemi var. Yəni öhdəliklərini yerinə yetirmək üçün qısa dövrdə onları həyata keçirmək lazım olan likvidliyi yoxdur. Bank böhranı ümumiyyətcə məsələn daha da özünü dərinləşdirən bir böhran formasıdır. Çox zaman bank böhranlarının bir əlamətləri hiss olunan zaman meydana çıxır bank qaçışları deyirlər və yaxud da bank panikləri deyirlər və ya depozitorlar, banklara depozit qoyan tərəflər. Tutaq ki, bank sistemində hansısa bankın müəyyən bir problemlərinin olduğu ilə bağlı şübhəsi varsa, normal, instinktiv olaraq depozitorlar banka ilk çatıb öz depozitini geri götürmək deyək ki, bir stimulu olur. Məsələn, bu tipik bank qaçışının ən dərin formasını biz 29-32-ci illər böhranı ABŞ-da biz görmüşük. Məsələn, ondan sonra bu tipli bank qaçışının, yəni əgər bank sistemində hər hansı bir negativ simptomlar hiss olunursa, depozitorların kütləvi olaraq gedib öz depozitlərini çəkməsin deyə belə bir siyasət həlli kimi meydana çıxdı.
depozitlərin sığortalanması məsələsi. Yəni artıq bu gün dünyanın bir sıra ölkələrində bank qaçışlarının qarşısını almaq üçün deyək ki, ölkələr depozitləri, hökumətlər depozitləri sığortalayırlar. Amma təbii ki, bu da bəlli bir deyək ki, məhdud çərçivədə baş verir. Depozitləri tam həcmdə sığortalamaq mümkün deyil. Çünki resurslar, ictimai resurslar məhduddur. Bütün depozitləri sığortalamaq mümkün. Bəzi ölkələrdə daha böyük həcmdə sığortalayırlar, bəzi ölkələrdə öz resurslarına uyğun olaraq daha kiçik həcmdə. Yəni əsasən bank qaçışları müəyyən qədər deyək ki, daha az hallarda baş versə də müasir dövrdə yenə də meydana çıxmaqdadır. Baxmayaraq ki, deyək ki, bu depozitlərin sığortalanması strategiyasında istifadə edilir. Yəni bu müəyyən qədər problemləri mülayimləşdirir, amma tam da həll eləmir. İkinci formalı böhranı isə biz qeyd elədik, valyuta məzənnəsi böhranıdır. Valyuta məzənnəsi böhranı sadə olaraq ölkə milli valyutasının kəskin şəkildə dəyərsizləşməsi məsələsi ortaya çıxır. Kəskin şəkildə sözü ümumi gələ bilərsə, yəni nədir kəskin şəkildə? Bu da ölkədən ölkəyə dəyişir. Bəzi ölkə üçün 10%lik dəyərsizləşmə bir böhran xüsusiyyəti yarada bilər. Bəzi ölkələr üçün isə daha böyük deyək ki, tolerantlığı var valyutanın dəyərsizləşməsinə. Xüsusən də inkişaf etməkdə olan ölkələrdə valyutaların dəyərsizləşməsi, məsələn 15-20%lik həcmdə dəyərsizləşmə artıq o ölkədə bir böhran situasiyası formalaşdırmaq həcmidir. Bəzi daha deyək ki, iqtisadi olaraq oturmuş ölkələrdə isə bir qədər daha yuxarı tolerantlığı var valyutaların dəyərsizləşməsinə. Hansı bir neçə valyuta rejimi var bilirsiniz. Bəzi ölkələr valyutanın dəyərini buraxırlar, tənzimləmirlər, bazar özü müəyyənləşdirir. Bəzi ölkələr deyək ki, Mərkəzi Bank inzibati olaraq valyutanın dəyərinə təsir göstərir, məzənnəni inzibati olaraq müəyyənləşdirir. Hansı tipli rejimlərdə böhranlar daha çox baş verir? Hər ikisində böhran baş vermə xüsusiyyəti var. Yəni biz müasir dövrdə də baxdıqda görürük ki, inzibati, yəni tənzimlənən rejimi tətbiq edən ölkələrdə də valyuta dəyərsizləşməsinin ortaya çıxardığı böhran baş verir. Üzən məzənnə rejimi tətbiq edən ölkələrdə də bu baş verir. Amma bəzi tədqiqatlar göstərir ki, tənzimlənən rejimi tətbiq edən ölkələrdə əslində valyuta böhranlarının meydana çıxma ehtimalı daha yuxarıdır, daha tez-tez baş verir bu tipli ölkələrdə. Üçüncü forma borc böhranlarıdır. Bilirik ki, iqtisadiyyatda həm dövlət, mərkəzi dövlət, həm də özəl sektor borclanır. Dövlət həm daxili borclanır, həm də həm daxili deyək ki, yığımı olanlardan borc alır dövlət, həm də xarici mənbələrdən borc. Yəni xarici mənbədən borc deyəndə biz daha çox xarici valyuta ilə alınmış borcu nəzərdə tuturuq. Xarici borc da həm dövlət ala bilir, həm də özəl sektor ola bilir. Bank gedir, banklar arası bazarda xarici banklardan borc götürür və yaxud da yerli şirkət ola bilsin, xarici valyutada borcları var. İki halda da, yəni istər dövlət, istər özəl sektor öz borclarını ödəyə bilmədiyi halda meydana çıxan deyək ki, böhran formasına borc böhranları deyilir. Və bayaq da qeyd etdiyim kimi, çox zaman biz böhranların tarixinə baxanda, yaxın dövrdə baş verən böhranlar və yaxud da daha öncəki ötən əsrdə baş verən böhranların irəliləmə tempinə baxanda biz görürük ki, əslində böhranın bir tipi meydana çıxanda çox zaman bu digərini də tətikləyib, digər simptomları da, yəni ölkə bank böhranı ilə qarşı-qarşıya qalıbsa, böyük ehtimal bu bir formada, yəni məsələn 2008-2009 böhranı bir bank böhranı idi. Amma bunun nəticəsində, bunun doğurduğu problemlər zamanla Avrozonada borc böhranına gətirib çıxartdı. Yəni bank böhranının yaratdığı iqtisadi problemlər, resessiya, bank böhranına görə meydana çıxan iqtisadi geriləmə dövlət gəlirlərini azaltdı, dövlətin xərclərini artırdı, sosial xərclərini, ölkələrin defisiti artdı. Həmin defisiti, yəni büdcə defisitini bağlamaq üçün daha çox borc yığımı formalaşdı və bir formada Avrozonada borc böhranını meydana çıxartdı. Geniş olaraq belə təsnifləşdirə bilərik iqtisadi böhranların baş vermə tipologiyasını. Bayaq dediyimiz məsələyə qayıdaq. Böhran niyə ortaya çıxır? Bir xeyli lokal məsələlər, yəni biz burada xeyli sıralama, müxtəlif кейslər üzrə
müxtəlif səbəblər qoya bilərik, amma bunları da ümumiləşdirə bilərik. Ümumiləşdirə bilərik ki, əsasən bu səbəblər deyək, böhranın, iqtisadi böhranların meydana çıxmasına təsir göstərir. Orada iki əsas məsələni biz qoymuşuq. Makroiqtisadi tarazsızlıqlar. İndi danışacağıq nəyə nəzərdə tuturuq orada. Digər bir məsələ isə volatil kapital hərəkəti. Yəni kapitalın deyək ki, bir bazardan digər bazara sürətli hərəkət, ölkəyə bir dövrdə sürətli xarici deyək ki, qısa dövr investisiya daxil olur, anidən ölkəni tərk edir. Bu da bir böhran situasiyası formalaşdırır. Amma gəlin ilkin məsələnin üzərinə fokuslanaq indi. İqtisadi tarazsızlıqlar deyəndə nəyi nəzərdə tuturuq? Çox yüksək büdcə defisiti. Məsələn, əgər bir ölkə uzun bir müddət buna dayanıqlı olmayan büdcə defisiti, yəni uzun müddət xərcləri gəlirlərindən kifayət qədər çoxdursa, bu o deməkdir ki, bu ölkə həmin defisiti bağlamaq üçün təbii ki, bir formada borclanır. Ya daxili borclanmaya gedir, xarici borclanmaya gedir. Bu dövlətin borc yükünün daha çox deyək, formalaşmasına gətirib çıxardır. İkinci bir tarazsızlıq nümunəsi dedik, o da birinci faktorla bağlıdır. İri həcmli dövlət borcları. Məsələn, bu da yenə məsələn, iri həcm sözü deyə bilərsiniz ki, bu nisbi sözdür. Bəzi ölkələr çox yüksək ÜDM-in 150%, 200% qədər dövlət borcunu daşıya bilir. Bəzi ölkə üçünsə ÜDM-in 70% qədər olan dövlət borcu belə risk yaradır. Yenə dediyimiz ki, bu həmin iqtisadiyyatın xüsusiyyəti ilə asılıdır. Amma inkişaf etməkdə olan ölkələr üçünsə iri həcmli dövlət borcu bu aydın məsələdir, gec-tez, yəni sən Yaponiya deyilsənsə, Birləşmiş Ştatlar deyilsənsə, iri həcmli dövlət borcu sənə bir nöqtədə problem doğura bilər. Özəl sektorun iri həcmli borcu, bayaq qeyd etdiyimiz kimi dövlət kimi özəl sektorda xarici mənbələrdən borclanır. Məsələn, banklar, tutaq ki, biz iqtisadi tarixdə tez-tez nümunə kimi verilən borclardan biri 20-ci əsrin sonunda 97-98-ci ildə Şərqi Asiya ölkələrində baş verən borcları qeyd edilir, regional bir böhranı qeyd edə bilərik. Həmin böhranın meydana çıxma başlıca səbəbi kimi özəl sektorun ciddi səviyyədə borclanması idi. Xüsusən də bankların. Banklar xarici valyutada, xarici mənbələrdən qısa dövrlük borclar alıb, bunu uzun dövr başqalarına borc verirdi. Və bir müddətdən sonra bu aldığın borcla verdiyin borcun müddəti arasında geniş bir fərq olduğunu görən borc verənlər bir müddətdən sonra artıq həmin o borc alan tərəflərə, Şərqi Asiyanın özəl sektoruna borc verməməyə başladılar. Çünki artıq güvənli görsənməməyə başlamışdı. Özəl sektorun iri həcmli borcları. Bu gün regionda xeyli, məsələn, biz neçə nümunə göstərə bilər ki, o iqtisadi problemlərinin başında gəlir özəl sektorun ciddi səviyyədə borclanması, xüsusən də xarici valyutada borclanması. Digər bir məsələ cari hesabın iri həcmli defisiti. Yəni sənin cari hesaba təsir göstərən əsas amil ticarət balansıdır. Yəni sənin idxalının dəyəri ixracının dəyərindən uzun müddətli dövrdə xeyli çoxdursa, yəni sən daha çox xaricdən alırsansa, xaricə daha az satırsansa, bunun fərqi də ciddi səviyyədədirsə, bu da bir böhran doğura bilən amil kimi meydana çıxır. Digər bir tərəf, həddən artıq dəyərlənmiş valyuta. Bu daha çox spesifikdir, tənzimlənən valyuta rejimi tətbiq edən ölkələrdə. Tənzimlənən valyuta rejimi tətbiq edən ölkələrdə nominal məzənnəni Mərkəzi Bank müəyyənləşdirir. Bəzən müəyyən edilən nominal məzənnə əslində valyutanı olduğundan daha dəyərli göstərir. Bu da Mərkəzi Bankın üzərində müəyyən təzyiq yaradır ki, həmin o həddindən artıq dəyərli olan valyutanı saxlamaq üçün daha çox ehtiyat xərcləsin. Bu da Mərkəzi Bankın ehtiyatlarının tükənməsi bir problemi meydana çıxara bilər. Bu situasiyaları özündə cəmləyib böhranla qarşılaşmayan ölkələr də var. Bu situasiya uzun müddət çəkə bilər. Onun üçün məsələn biz burada böhrana aparan yolla böhranı bilavasitə ortaya çıxaran hadisə arasında bir fərqləndirmə eləməliyik. Bəzi ölkələr bu problemləri olub bir müddət və yaxud da uzun müddət böhransız davam edə bilər. Bayaq ona görə dedim ki, böhrana gedən yolu biz görə bilirik, amma böhranın dəqiq olaraq nə vaxt meydana çıxacağını deyə bilmirik. Çünki bu bir hadisədən asılıdır və bunu da proqnozlaşdırmaq mümkün olmur. Çoxsa, məsələn,
tutaq ki, Meksikada 94-cü ildə baş verən böhranı qeyd edir. Tutaq ki, orada bu şərtlərin bir neçəsi var idi. Amma hələ böhran ortaya çıxmır. Böhranı bilavasitə ortaya çıxaran səbəb qlobal olaraq faizlərin yüksəlməsi oldu. Yəni, çox ciddi səviyyədə borclanmış ölkə, yeni borca da ehtiyacı var. Çox zaman iri miqyaslı borclanan ölkələr mövcud borcları qaytarmaq üçün kənardan borc alırlar. Və borc faizləri qalxdıqda, qlobal maliyyə bazarlarında, bu borc alan ölkələr üçün əlavə bir yük yaradır. Onlar artıq bu dəfə daha baha borc tapmaq olurlar və o daha baha borcu qaytarmaq da onlar üçün çətinləşir. Məsələn, burada dediyimiz məxsusi bir hadisə, qlobal faizin yüksəlməsi Meksikanı belə bir, deyək ki, yanlış makroiqtisadi şərtlər olan ölkəni böhrana apardı. Və yaxud tutaq ki, Avrozonanın borc böhranı. Avropa ölkələri uzun müddətdir büdcə defisiti mövcud ölkələrdə. Amma ona qədər borc böhranı baş vermirdi. O borc böhranını meydana çıxaran, məsələn, onu tətbiqləyən hadisə 2008-2009 maliyyə böhranı oldu. Və yaxud da məsələn Türkiyə nümunəsində deyək, 2001 böhranı, Türkiyədə ciddi bir tarixi iqtisadi böhranlardan biridir. Bütün siyasi prosesi dəyişdirən bir böhran. Orada da Türkiyənin ciddi bir iqtisadi, deyək ki, bu qeyd elədiyimiz cari hesabın defisiti var və yaxud da digər problemlər var. Amma böhranı doğuran, deyək ki, addım bir siyasi, deyək ki, anlaşmazlıq oldu. Ölkə prezidenti ilə baş nazir arasında baş verən bir, deyək ki, o ictimaiyyətə yayılan bir anlaşmazlıq bu bütün bu səbəblərin birdən-birə böhrana çevrilməsinə gətirib çıxardı. Bu baxımdan, yəni bayaq dediyim fikri əsaslandırmaq üçün bu nümunələri qeyd elədim ki, böhrana gedən yolu müəyyənləşdirmək olar ki, bu şərtlər varsa bu gec-tez bir böhran doğuracaq. Amma iqtisadçılar dəqiq vaxtı deyə bilmirlər. Dəqiq vaxt o artıq deyək ki, hansısa gözlənilməz bir hadisənin deyək ki, nəticəsində meydana çıxa bilir. Böhran keçiciliyi anlayışı bir sıra hallarda biz görürük ki, bir ölkədə böhran baş verir, bu regional xarakter alır. Məsələn, Şərqi Asiya böhranı. Taylandda başlayan böhran bütün Şərqi Asiya ölkələrini bir böhran xəstəliyinə yoluxduğu deyə bilərik. Və yaxud da 2008-2009 böhranı ABŞ-da başladı, daha sonra digər ölkələrə zamanla keçmiş oldu. Düzdür, buna biz qlobal böhran deyirik, amma bu qlobal böhran əslində dünya bütün ölkələrini eyni dərəcədə təsirləndirməyib. Fərqli ölkələr fərqli cür təsirlənmiş oldu. Böhran keçiciliyi niyə baş verir? Bir ölkədə baş verən böhran niyə regional xarakter alır, niyə qlobal xarakter alır? Bu ona görə ki, dövrümüz ciddi şəkildə inteqrasiya edilmiş milli iqtisadiyyatların dövrü. Yəni dünya ölkələri arasında ciddi ticarət əlaqələri var, maliyyə əlaqələri var. Bir ölkənin bankı başqa bir ölkənin maliyyə bazarında aktiv alır, ora yatırır. Bir ölkənin bankı başqa bir deyək ki, ölkədə mülklərə yatırım eləyir. Və bu baxımdan, məsələn, Avropa bankları ABŞ aktivlər bazarında yatırımlar eləmişdi. ABŞ aktivlər bazarında baş verən ucuzlaşma, orada baş verən problem təbii ki, ABŞ banklarına təsir elədiyi kimi digər ölkələr, hansılar ki, ora yatırım eləmişdi, o ölkələrə də təsir göstərir. Yəni, bu gün maliyyənin bu formada deyək ki, yüksək inteqrasiyası həm də ölkələri bir-birindən asılı eləyir. Yəni, bir formada biz böhrana xəstəlik kimi baxsaq, necə xəstəlik daha, deyək ki, bu koronavirusda, daha yaxın deyək ki, məsafədən keçiciliyi var. Ölkələrin bir-birinə yaxınlaşması da iqtisadi mənada böhranların keçiciliyini artırıb, ölkələrin iqtisadi əlaqələrinin artması. Bir bu halla baş verə bilər. Yəni, birbaşa iqtisadi təmas var. Maliyyə münasibətləri var, ticarət münasibətləri var. Digər halda niyə məsələn böhran, bir ölkədə baş verən böhran digər ölkələrə də keçid eləyə bilər? Məsələn, biz dedik ki, böhranı meydana çıxaran addımlardan biri də volatil kapital hərəkətidir. Yəni, ölkəyə qısa dövrlük kapital daxil olur, sonra xırda bir problem olanda ölkədə iqtisadi, siyasi, həmin kapital, yəni xarici investorlar daha çox qısa dövrlük aktivlərə yatırım edirlər, ölkəni tərk edirlər. Əslində, bəlkə də idarə edilə bilən bir problem
kapital qaçışından dərinləşmiş bir problemə keçidilir. Məsələn, biz bunu Türkiyə nümunəsində məsələn görürük ki, ölkədə hansısa bir deyək ki, ya iqtisadi 2001-də də bu olmuşdu. Məsələn, o siyasi krizis əslində investisiyanın ölkədən, kapitalın ölkədən deyək ki, qaçmasına səbəb olmuş. Şərqi Asiyada eyni məsələ baş vermişdi. Qısa dövr kapital, qısa dövr aktivlərə yatırılan kapital ölkəni tərk eləmişdi. İkinci bir hal, niyə bir ölkədə baş verən böhran digər ölkədə də baş verə bilir? Əgər məsələn investorlar tutaq ki, A ölkəsində bir problem müəyyənləşdirirlər və görürlər ki, bu ölkə yaxşı bir istiqamətə getmir. Kütləvi şəkildə o ölkəni tərk edirlər. Və panikaya düşmüş bu qlobal investorlar başlayırlar eyni titizliklə oxşar şərtləri olan digər ölkələrdə daha dərin araşdırmağa və digər ölkələrlə bağlı da bir güvənsizlik meydana çıxır. Yəni bir ölkədə baş verən böhran, cari açığı çox yüksək olan bir ölkədə investorlar oranı bir güvənsiz mühit kimi görüb oranı tərk edirlərsə, ona yaxın olub cari açığı yüksək olan digər ölkələrdə artıq şübhə ilə yanaşmağa başlayırlar. Yəni bir formada bir ölkədə baş verən problem bir deyək ki, oyandırıcı xarakter daşıyır investorlar üçün. Panikləyir və oyandırıcı xarakter daşıyır. Yəni böhranların keçiciliyinin müxtəlif istiqamətləri ola bilər. Ölkələr nə edə bilər ki, böhrandan qaçsınlar? Müasir iqtisadi sistemdə əslində yəni bir formada böhranların baş verməsi bir müddətdə labüdləşir. Amma təbii ki, böhranları mülayimləşdirmək olar və yaxud da onu gözləyirsənsə, böhranın baş verə biləcəyini gözləyirsənsə, müəyyən siyasət alətləri vasitəsilə onun daha irəli bir vaxta keçirə bilərsən və yaxud da onun təsirini mülayimləşdirə, daha yaxşı idarə edə bilərsən. Bütövlükdə baxanda böhranın, amma bəzi ölkələr var ki, daha tez-tez böhranlarla qarşılaşır. Bəzi ölkələr var ki, böhranla qarşılaşma müddətləri daha bir uzun dövrdə baş verir. Gec-gec böhranla qarşılaşmaq üçün hansı şərtləri formalaşdırmaq lazımdır? Təbii ki, monetar və fiskal siyasətlər, xüsusən də dövlət xərcləmələrinə yanaşma daha məsuliyyətli olmalıdır. İri miqyaslı və ödənilə bilməyəcək, indiki və gələcək nəsillər üçün yükə çevriləcək ictimai borc formalaşdırmaqdan qaçmaq lazımdır. Uzun müddətli, məsələn, bir dövr üçün dövlət büdcə defisiti ilə üzləşə bilər. Bunu idarə edə bilər. Borc alar, həmin büdcə defisitini bağlayır. Amma ölkə uzun illər büdcə defisiti ilə qarşılaşırsa, uzun illər bunun xərcləri gəlirlərindən daha çoxdursa, bu o deməkdir ki, ölkə artıq bir formada xarici borclardan asılı hala düşüb, yaxud da daxili borclardan. Bu da bir deyək ki, problem yaradır. O baxımdan büdcə siyasəti, fiskal siyasət və eləcə də monetar siyasət, yəni pulla bağlı siyasət də, yəni məsələn, monetar siyasət deyilən nəyin? Bəzi ölkələr tarixin bir dövründə olub, indi də bəzi ölkələr onu eləyir. Büdcə defisiti var, kəsir var. Kəsiri iki formada sən, bir, xaricdən borc ala bilərsən xarici valyutada, bir də özün pul çap eləyib, Mərkəzi Bankdan və yaxud da iqtisadi, Mərkəzi Bankdan borc alıb həmin kəsiri bağlaya bilərsən. Bu başqa sözlə pul çap eləyib xərcləməni qarşılamaq deməkdir. Bu da məsələn bu bir doğru olmayan iqtisadi siyasətlər kimi qeyd edilə bilər. Digər bir məsələ xüsusən də tənzimlənən rejim tətbiq edən ölkələrdə valyutaların həddən artıq dəyərlənməsinin qarşısı alınmalıdır. Niyə? Çünki hər hansı bir xırda bir tətikləyici şok baş verərsə, bazar yenidən həmin valyutanı öz əsl dəyərinə qaytarmaq bir təzyiqi, məsələn, bizim baş verən 2016-cı il valyuta böhranı, düzdür? Manat öz dəyərindən əslində kifayət qədər yuxarı idi. Baş verən bir iqtisadi hadisə bizim cari hesabımızı deyək ki, əlaqələndirən neftin qiymətinin kəskin şəkildə aşağı düşməsi Mərkəzi Bank üçün bir təzyiq yaratdı. İnsanlar gözlənti formalaşdırdı ki, bu valyuta artıq Mərkəzi Bankın gücü çatmayacaq, ehtiyatlar azalır, daha az valyuta daxil olur ölkəyə. İnsanlar da dərhal əlində olan manatla olan yığımları dollarla olan yığımlara
deyək ki, keçirməyə başladı. Yəni bir panika mühiti formalaşdı, düzdür? Bu baxımdan bu da nəzərə alınmalı. Digər bir məsələ xüsusən də bank böhranları ilə bağlı maliyyə sisteminin səmərəli nəzarət və tənzimləməsi. Mərkəzi banklar bu prosesi həyata keçirir, banklara nəzarət eləyir. Xüsusən də bankların, məsələn, bayaq dediyim nümunə kimi, çox zaman banklar qısa dövr borclar alıb, daha uzun müddətli borclar verirlər. Bu məsələn bir problem yaradır. Bəzən banklar çox riskli aktivlərə yatırım eləyirlər, hansı ki, onların, o yatırımların mənfi nəticə doğurma ehtimalı yüksəkdir. Bu da sonda ictimai, deyək ki, resurs üçün yük doğurur, dövlət üçün bir yük doğurur. Bu nəzərə, çünki çox zaman əgər imkan varsa dövlət istəmir bank batsın. Çünki bir bankın batması əslində bank sektorunu zəncirvari şəkildə batıra bilər deyə. Hər hansı bank öz riskli fəaliyyətlərinin nəticəsi olaraq bir problemlə üzləşibsə, sonda dövlət yenə də öz resurslarından istifadə edib bunu qurtarmaq məcburiyyətində qalır. Bu məcburiyyətdə qalmamaq üçün daha öncədən bankların daha yaxşı nəzarətini həyata keçirmək mümkündür. Yəni onlar riskli aktivlərə yatırım eləməsinlər və digər sonda onların aktivləri və öhdəlikləri arasında ciddi bir disproporsiya yaradacaq bir mühit meydana çıxmasın. Üçüncü, digər bir məsələ isə xarici investorlar üçün makroiqtisadi mühit barədə dolğun məlumatın verilməsi. Məsələn, dedik ki, böhranı bəzən bəlkə də idarə edilə biləcək bir iqtisadi problemi dərinləşdirən məsələ nə olur? Xarici kapital ölkəni dərhal tərk edir. Bəlkə də bu problemi həll etmək olar. Amma xarici investor ya məlumatsızlıqdan, ya çünki investorlar adətən bir-birlərinin fəaliyyətini izləyirlər, bir-birlərinin addımı, ya panikaya düşərək ölkə maliyyə bazarını tərk edə bilər. Amma inandırıcı bir üslubla, daha dolğun məlumatlar təqdim etməklə əslində investorlar da bir formada idarə edib bazarı tərk edilməsi nail olmaq olar. Düzdür, praktikada o qədər də asan bir məsələ deyil. Amma mütəmadi olaraq investorlara iqtisadiyyatın durumu ilə bağlı daha dolğun məlumatın verilməsi, problem varsa bizim bu problemin həlli ilə bağlı yanaşmamız necə olacaq? Bu strategiyanın izah edilməsi, əslində bu da deyək ki, bir kapital qaçışı probleminin qarşısını ala bilər. Biz böhranların tipologiyası ilə bağlı danışdıq, təsnifləşdirdik böhranları, hansı məsələlər ölkələri iqtisadi böhranlarla qarşı-qarşıya qoya bilər. Bundan bağlı danışdıq. Eləcə də böhran önləyici tədbirlər, yəni böhran meydana çıxmasın deyə və yaxud da daha gec-gec meydana çıxsın deyə hansı deyək ki, siyasətləri izləmək lazımdır. Bunları qeyd elədik. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir.
Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.